Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Avqustun 18-ci səhər saatlarında Azərbaycan ərazilərində müvəqqəti yerləşən Rusiya sülh məramlı kontingentinə məxsus döyüş maşınının müşayiəti ilə Qarabağ İqtisadi rayonunda qeyri-qanuni erməni silahlı birləşmələri və Ermənistan silahlı qüvvələrinin qalıqlarının Xankəndi, Qaybalı, Dükanlar, Xəlifəli marşrutu ilə döyüş mövqelərini gücləndirilməsi müşahidə edilib. Bu barədə Oxu24.com Müdafiə Nazirliyindən məlumat verilib. Texniki müşahidə vasitələri ilə əldə edilən görüntülərdə qanunsuz daşımaların həyata keçirilməsi üçün içərisi silah, döyüş sursatı, eləcə də piyada və tank əleyhinə minalarla dolu təcili tibbi yardım maşınının da kolonda hərəkəti qeydə alınıb. Qeyd edək ki, ermənilərin bundan əvvəl hava məkanımızdan keçən mülki təyyarənin uçuşlarının təhlükəsizliyinə ciddi təhdid yaradan REM vasitələri quraşdırmaqla təcili tibbi yardım maşınlarından hərbi məqsədlər üçün istifadə etdiyi də tərəfimizdən qeydə alınmışdır.